4 il yolu gözlənilən övlad ailənin ilki və yeganə oğul övladı. Söhbət 19 il ömür sürüb Ağdərə Suqovuşan istiqamətində döyüşlərdə şəhid olmuş Səfər Həsənovdan gedir. Təsəvvür edirsiniz, 4 ildən sonra bizə Allah səfəri verdi. Biz necə sevindik, onu göydəki Allah bilir. Quzu nəvə, nətənəvi. Dünyada əsir, ilk güvəni biləcəyim insan idi. Dedim, amma mən bugün könüllülərdən gedirəm. Qismət yazılıqsa, mən belə düşünürəm. Seçdi, apardı, qurban olub. Bazar ertəsi saat 20:30-da Vətən haqqı verilişində.